Müharibə onun alınyasıydı. Bəlkə də elə ona görə də bir ömürdə iki dəfə vətən uğrunda savaşmalı oldu. Əfqanistandan başlanan döyüş yolu Qarabağda tamamlansa da geriyə şərəfli bir ömür səhifəsi qaldı. Söhbət şəhid Cəbrayıl Ağayevdən gedir. Bugün şəhidin 54 yaşı, övladları və nəvələri onsuz qeyd ediblər. 1964-cü il iyunun 20-sində Lerikin Şivlə kəndində anadan olan Cəbrayıl Atamalı oğlu Ağayev 1983-cü ildə orta məktəbi bitirərək hərbi xidmətə çağırılır. Özbəkistanda 6 aylıq təlim keçən Cəbrayıl Ağayev Əfqanistan Respublikasına göndərilir. İqidəm yerlimiz burada döyüşlərə atılaraq cəsarətlə vuruşur. Dəfələrlə bu şücaətinə görə komandanlıq tərəfindən təltif edilir. Sovet hərbi texnikasının bütün incəliklərinə yiyələnməsi onu Qarabağda daha təcrübəli bir hərbiçiyə çevirdi. Fizburanı bir də Cəbrayılın 33 kəndinin geriyə qaytarılmasında böyük şücaətləri olub. Düşmənin çoxlu texnika və sursatlarını ələ keçiriblər. Həm də atam o vaxtı mahir topçu kimi tanınıb, yəni Əfqanistan döyüşlərində böyük təcrübəsi olan bir şəxs olub. 1985-ci ildə hərbi xidmətini bitirən Cəbrayıl yenidən 2 il könüllü xidmət edir. Bu müddət ərzində BTR, BMP kimi tanınan ağır döyüş texnikalarında sürətli manevr etmək məharətinə yiyələnir. Mahir topçu kimi ad qazanır. Qarabağın üzərini qara buludlar alanda vətənə dönərək könüllü olaraq ordu sıralarına yazılır. Dedi, bəd camat müharibəyə gedir, gəbər mən oradan getdim müharibə. Dedim, illə müharibə, sən elə müharibədə, sən də dedi, yox, bizim Azərbaycandır gedir yəldən, dilimiz orada görməyəcəm. Mən getməsəm, heç kim getməm. Özü öz könüllü ilə getdi. 1992-ci il sentyabrın 9-unda onların könüllü dəstəsi Füzuli Laçın istiqamətinə göndərilir. Laçın rayonunun Səfiyan, Gülbalı, Türkoba kəndlərinin və Sustağın azadlığı uğrunda mərdliklə vuruşur. 1992-ci ilin dekabrın 16-sında növbəti döyüş tapşırığını yerinə yetirmək üçün Laçın, Kəlbəcər və Murovdağ istiqamətlərində 15 gün ərzində aramsız olaraq düşmənə müqavimət göstərirlər. 1993-cü ilin yanvarın 1-də Cəbrayıl qəhrəmancasına şəhid olur. Cəbrayılın yoxluğuna dözə bilməyən həyat yoldaşı Səbzə xanım 1993-cü ilin yanvarında dünyasını dəyişir. Onun iki oğlu, bir qızı yadigar qalıb. Lerikin Biləvər kənd tam orta məktəbi şəhidin adını daşıyır. Hazırda Cəlilabadın Göytəpə şəhərində yaşayan şəhidin oğlu ərazi nümayəndəliyindən giləylənərək, əvvəllər anım günlərində atalarının xatırlandığını, son illər isə tamam unutduqlarını bildirdi. Aytən Sakit qızı Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.